Salam. Tanış mısınız ilginci? Nəsrəddin Tusi, məşhur Azərbaycanlı alim. Adından və şəkilindən başqa heç bir şey bilmirik. Nəsrəddin Tusi başını aşağı salıb. Əmin olun ki, başını qaldırsa və bizə baxsa, üz-üzə gəlsək, tanımayacaqsın, çünki tək şəkilimiz budur. Nəsrəddin Tusi haqqında heç bir şey bilmirik. Bildiyimiz bir dənə rəsatlanan söhbətdə bir dənə adından başqa. Bildiyimiz bir şey yoxdur. Nəsrəddin Tusi'nin Tozlu Lövhə kitabını oxudunuz mu? Oxumaqmışsa, oxumağa çalışır. Görün, Nəsrəddin Tusi o dövrlərdə riyaziyyatda toplama, çıxma, vurma, bölmə əməliyyatlarını necə aparıqlar və Nəsrəddin Tusi'nin həyatında riyaziyyat nədən ibarət olub, bunun haqqında maraqlanmaq çox önəmlidir. Gözəl insanlar, mən sizə Nəsrəddin Tusi və Monqol hökumdarı, Monqol hakimi, Monqol xalqının bir lider olan Gülaçıq xanımdan Nəsrəddin Tusi haqqında əlaqəsində bir hadisəsini bölüşmək istəyirəm. Gülaçıq xanım, Monqol hökumdarı Gülaçıq xanım elmə qarşı çox da bir sevgisi olmuyordu. Elmin nailiyyətlərinə qarşı heç bir sevgisi, heç bir hörməti olmuyordu. Bir gün Nəsrəddin Tusini hüzuruna çağırdırır və ona bir sual verir. Sən gecələr göyə mi çıxırsan? Nəsrəddin Tusi deyir ki, yox. Bəs göydən mələklər, hurilər sənə bir şey mi gətirirlər, sənə bir məlumat mı gətirirlər? Yox. Bəs bu göylər haqqında, kainatlar haqqında, qanatlar, ulduzlar haqqında məlumatları sən nə zür bilirsən? Deyir ki, hesablamaqlar. Gülaçıq xanım cavab verir, xeyir, mən sənə inanmıram və dostluğunun ilk təməlləri məhz oradadır. Nəsrəddin Tusini zindana, həbsxanaya aparırlar və orada uzun müddət qalmış olur. Və belə bir cümlə deyir Nəsrəddin Tusi. Filan vaxtı, filan gecə an tutulması baş verəcək. Gülaçıq xan buna inanmır, deyir ki, bu olarsa sən azadlığa çıxacaqsan, olmazsa ömrünün sonuna qədər həbsdə qalacaqsan. Və həmin gün çatır, ay tutulması baş verir. Amma həmin gecə Gülaçıq xan sarhoşluqdan dəhşətli dərəcə dərin bir yüzə verir və heç kim cəsarətlə olub oyada bir gün oyatmaq istəmir. Və bunu Nəsrəddin Tusiyə məlumat üçün çatırlar. Nəsrəddin Tusi deyir ki, əgər oğlun özü oyanıb bu ay tutulmasını görməsə, onda bunu ona qətiyyən inandıra bilməyəcək və həmin o cəmatda, ətraf şəhərin cəmatdan yayır ki, bütün qapları, qazanların hamısını döyəcləyin, əgər siz bunu döyəcləməsəniz və Gülaçıq xan öz gözünü onu görməsə, bu ay tutulması qiyamətə qədər davam edəcək deyil və cəmat bunun dediyini edir və Gülaçıq xanından Nəsrəddin Tusinin ulduzları barışır və Gülaçıq xan daha sonra heç bir yerə, heç bir səfərə belə Nəsrəddin Tusinə məsləhətləşmədən getmir. Bundakı söhbət məğzlədən ibarətdir, riyaziyyat və riyaziyyatın həyatımızdakı rolu. Mən sizə sadəcə və sadəcə bir şey bildirmək istəyirəm. Əgər bir gün başqa sivilizasiyalarla yer kürəsindəki insan sivilizasiyası arasında bir diyalog, bir əlaqə, bir-birinə keşf etmək başlayarsa, ortaq dil, ümumbəşəri, yəni ümum kainat olan bir dil nədən ibarət olacaq? Tək dil var, o da riyaziyyatdır. Fizika, Newton qanunları burada uyğun ola bilər, amma başqa bir qara qədər, qara dəlişdə Newton qanunları keçəli olmamış ola bilər, amma tək dil, sivilizasiyalar arasında tək dil məhz riyaziyyat olacaqdır və riyaziyyatdır. Niyə? Çünki biz insanlar aləmi iki, yıllaqlı ilə Gəncəli, Şəkili ilə Bakılı, normal bədən dilimizdə belə diyalogda problem yaşayırıq. Məsələn, siz bir yemək yediniz, orada yemək nə cürü deyəsə, bir sual versələr, siz belə mükəmməl. Bu işarəni versəniz, bir yerlaqlı, bir Gəncəli, bir Naxçıvanı biləcəksə, hə, bu çox ləzzətli deməkdir. Amma sizə eyni işarəni İtaliyada demiş olsanız, əmin olun ki, qazan sizin təpənizə də gəlmiş ola bilər. Yəni, biz bədən dilində, insan mədəniyyət arasında olan bədən dilində belə bu cür problem yaşayırıqsa və yaxud da ki, biz həmin sivilizasiyayla getdik, qarşılaşdıq və onlara salam necəsiniz demiş olsaq, bizə görə bu normaldırsa, amma onlara görə bu, qaçın, sizə hücuma keçirik, bəlkə o işarədir. Ona görə də bədən diliyilə biz onlarla diyaloqa keçirik. Bilməyəcək, diyaloqa keçməyimizin yeganə yolu riyaziyyat dilidir. İki vuran ikim, burada da dörddür, kainatın o biri tərəfində də dörddür, bu belədir. Dairənin uzunluğunu, çevrənin uzunluğunu, biz onun diametrinə biləcək aldığımız ədəd burada denidir. Başqa bir sistemdə də eynidir. Dəyişən heç bir şey yoxdur. Amma bizim əlimizdə 10 barmaq var. 10 barmaqımızda onluq sistemdə işləyiriksə, bəlkə oradakı məxluqların, bəlkə də oradakı yaradıqların, bəlkə oradakı varlıqların heç əlləri yoxdur. Bəlkə də 5 barmaqları var. 5-lik sistemdədirlər. Bəlkə heç əlləri, ayaqları yoxdur. 1-lik sistemdədirlər, 100-lik sistemdədirlər. Nəticə itibarilə biz onların da sistemə çox rahat bir şəkildə keçə bilərik. Amma əsas olan nədir? Əsas olan odur ki, biz
bu sistemden o sisteme çok rahat bir şekilde geçip onlarla diyaloga girirsen, benim ise məsələn Karol Sagan'ın bir kitabını okuyun. Bu, ben indi danıştığım bu mövzudadır. Ona bir kino da bir film de çekilibdi. Ona da bakmağımız məsləhətidir. Baxın, sadə ədədlərlə onlar bizimle diyaloga keçməyə çalışırlar. Sadə ədədlər burada da inidir, məhz orada da inidir. 5'e, 5 sadədirsə, sadəcə 1'e və özünə bölünürsə, həmin onun ki, orada da sadəcə 1'e və özünə bölünür. Bizi birləşdirən dəyər sadəcə və sadəcə riyaziyyatdır. Hələlik.